Buna yəqin ki, ispan dilində qulaq asan şəxs ispan dilinə bütün marağını itirər. Bu mahnının sözləri əslində o qədər gözəldir ki, istəyərdim ki, sözlərinə birlikdə baxaq. Sevgilim mənim, amor mio. Por favor, xahiş edirəm. Tu no te vas. Xahiş edirəm, sən getmə. No te vayas. Mən saatları sayacağım. Amma əslində bizə nə deyirlər? Gərək ki, belə gözəl mahnını və dilin qolun qanadını qırmayaq, yox?